Quba rayonu Ermeke kendi yaxınlığında meşə ərazisində mürəkkəb reliefli dağlıq ərazi bir xas sahədə kolkos və qurumuş ağac kütükləri yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Eləcə də Qəbələ rayonu Solquca kendi yaxınlığında meşə ərazisində 1,5 xas sahədə quru ot və kolkos yanıb. Meşə ərazilərinin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürmə işlərinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri cəlb olunub. Yanğınlar söndürülüb. Bugün Türkiyədən Azərbaycana gələn təyyarədə qorxulu anlar yaşanıb, təyyarə hava boşluğuna düşüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə sərnişinlər sosial şəbəkələrdə video görüntülər paylaşıblar. Hadisə sərnişinlər yemək yeyərkən baş verib, təyyarə uğurlu eniş etməyi bacarıb. Hadisə zamanı xəsarət alanların olmadığı bildirilir.